Salam dostlar, mən bugün bildiğiniz kimi bu kanalda ilk videodur. Yəni bu deməli topaz deməli oyunlara verdiyim proqnozlar. Yəni çoxu gözləyir. Yəni bu proqnozları deməli 128 kodlu Sunderland Liverpool oyununu bugün biz necə deyirlər analiz etməyə çalışdım. Deməli əvvəlcə koeffisientlərə baxaq, yəni əmsallara baxaq. Sunderlandin qələbəsi 3.50 əmsal, oyunun heç hissəsi 3.40 əmsal və Liverpoolun qələbəsi isə 1.75 əmsalla göstərilir. Düz şansa gəlincə ev sahibinin həm qələbəsi, həm heç hissəsinə 1.72 əmsal, 1.2 düz şansa 1.17 əmsal və x2 yəni həm səfər komandasının həm qələbəsi, həm heç hissəsinə isə 16 və qolqola 1.60 əmsal, yox qola isə 1.90 əmsalı görürük və digər proqnozlarda, ekranlarda yəqin ki görürsünüz. Mən deyə bilərəm ki, yeni mövsümə demək olar ki, bugün start verilir. Yəni 21-ci tur Sunderlanddə başlayacaq, yəni günün erkən saatlarında başlayacaq. Bəli, hər videoda belə problemlər olur, ona görə üzr istəyirəm. Günün erkən saatlarında 16:45-də başlayacaq oyunda Liverpool üstündür. Düzdür, son turda doğma meydanda outsider Leicesterlə oyunda 2 top fərqi ilə öndə olduqları halda maç 2-2 başa çatdı. Amma bu tur komandanın qələbə qazanacağını düşünürəm. Hətta qırmızıların hər hissədə fərqlənəcəyini hesab edirəm. Zənnimcə, bu maçda 2-3 gol aralığı qeydə alınacaq. Yəni mənə görə bu oyunda gol cəmi 2-3 yazmaq olar. 1.75 əmsal. Bəli, mənim deməli Sunderland Liverpool'una proqnozum budur. Növbəti oyunlara görüşmək ümidlə hələlik.